sevgi iki kadını birbirine düşmən elədi. Dilarə didərgin düşdü, Larisa xoşbəxt ola bilmədi. Onların mübarizəsi bitmədi. Ekranlara vicdan haqqı gəlir. Yeni mövsümdə nələr olacaq? Dilarə obrazını bu dəfə kim oynayacaq? Birazdan bizimlə sən də. Buyurun. Və hal-hazırda qarşımızda kino rejissor, Vicdan Haqqı serialının qurmuşçu rejissoru və ssenari müəllifi Rövşən İsaq. Xoş gəlmisiniz və Respublikanın əməkdar artisti Gəncə Dövlət Dram Teatrının aktoru Elxan Yunus studiyamızdadır. Xoş gəlmisiniz. Çox sağ olun. Bugün nəhayət ki başlayırıq. İnşallah. İnşallah, Allahın köməkliyi ilə. Saat eyni dəyişilməzdir. 21.15-də. 21.15-də. Yəni, nə ünvanımız, nə saatımız dəyişir. Nə ünvanınız, nə saatınız dəyişilməyib. Rövşən bəy, mən həqiqətən sizi bir daha da təbrik edirəm. Məhz bu reytinglərinizə görə, bu reyting bəlkə bir göstəricidir, bəlkə bir ölçüdür. Bəlkə o çox az adamla hesablana bilər və yaxud da çox adamla hesablana bilər. Biz bunu bilmirik dəqiq nə baş verir orada. Amma ən böyük reyting göstərici həqiqətən də, bax, bu musiqinin, məsələ, cümə günləri musiqinin 21.15-də hər evdən gəlməsidir. Yəni, bir piyada gəzdiyin zamanda, harasa getdiyin zamanda qonaq, görürsən ki, bu musiqinin səsi gəlir. Və o qədər doğmalaşıb ki, və insanlar bu musiqisiz nə edəcəklər deyə düşünürlər hətta. Şəxsən mən özümdən neçə adam o musiqini verin, telefonumu yükləyim, zəngə qoyum. Yükləyim, zəngimdə olsun deyir. Elxan bəy, siz necəsiz? Çox sağ olun, yaxşıyam. Axşamınız xeyir olsun deyirəm. Bu günləri Zahir müəllim, Vicdan Haqqı serialının mövsüm açılışı münasibəti ilə, üçüncü mövsüm açılışı münasibəti ilə mən təbrik eləyən və bizim kollektivi təbrik eləyən bütün tamaşaçılara çox sağ olsun deyirəm, fürsətdən istifadə edib. Var olsunlar, nə yaxşı ki varlar. Nə yaxşı ki siz də varsınız. Əslində, çox gözəl bir aktyor ansambli, çox gözəl bir bir ailə ortamı yaratmışsınız orada. Təbii, görsənən ailə və kadr arxasında qalan ailə bir-birlərini tamam ziddir. Bu aydın məsələdir. Görsənən ailəniz bir-birinə çox mehriban, aktyor kollektivi, gözəl insanlar, istedadlı, bacarıqlı insanlar, amma onların təqdim elədiyi ailə tam əksi. Tam fərqli-fərqli obrazlar, fərqli-fərqli talələr, fərqli-fərqli münasibətlər. Və mənə maraqlıdır ki, bu il insanlar niyə baxsın Vicdan Haqqına? Yaxşı sualdır. Biz çox çalışmışıq. Bugün bizim iclasımız oldu. Bütün aktyorların hamısı yığılmışdı. Bir də üçüncü mövsümdə bizə yeni obrazlar var. Onları da dəvət eləmişdik. Bu iclasda mən dedim ki, biz üçüncü mövsümün ssenarisini yazmağa başlayanda inanın ki, 15 gün bir cümlə də yaza bilmədik. Yəni, o qədər götür-qoy elədik ki, elə bir şeylər fikirləşək, elə bir yeni situasiyalar, vəziyyətlər yaradaq ki, həqiqətən tamaşaçılar, niyə biz bunu üçüncü mövsüm baxırıq kimi bir sual, heç onların yadlarına da düşməsin. Baxırıq da, desin. İnşallah ki, məncə yenə biz bu mövsümdə yenə tamaşaçıları sözün yaxşı mənasında təcrübləndirməyi bacaracaq inşallah. İnşallah, biz bunu sizdən gözləyirik. Bilirsiniz, mən belə çox dramatikləşdirmək istəmirəm məsələni, amma serial bizim ailəmizə biz istəmədən, yəni filmlər, seriallar, verilişlər bizim ailələrimizə, bizim evimizə biz istəmədən gələn qonaqlardırlar. Yəni, bizə nə təqdim olunursa ona baxırıq, onu seyr edirik. Mən arzuluyuram, istəyirəm və inanıram, çünki sizin yaradıcılığınıza nəzər salanda, sizin çəkdiyiniz seriallara, təkcə reytinginə yox, ümumiyyətlə, mahiyyətinə nəzər salanda həqiqətən də içərisində örnək ola biləcək məqamlar olur. Və arzulayardım ki, bax, bu qədər çoxsaylı tamaşaçısı olan serialdan örnək götürəcək nələrimiz də olsun bu mövsümde inşallah. İnşallah, valla çalışırıq. Bilirəm, amma yenə də istəyərdi olsun. Bilirsiniz, o qədər güclü sirayət eləyir. Bəlkə də, məsələn, Elxanın obrazının dediyi bir söz kiminsə atasının evdə ona dediyi sözdən daha önəmli gəlir.
ki bu sözü orada işitdi. Biz bəzən elə olur ki evdə doğmalarımızın sözünə qulaq asmırıq, amma çıxırıq bir dostumuzla paylaşırıq, onun dediyi avtomatik beynimizə batır. Və evdə anamız, atamız və ya da qardaşımız deyir ki, biz 10 ildir biz özümüzü öldürürük. Belə eləmirsən, amma getdin filan kəs bir cümlə deyən kimi avtomatik beyninə girdi. Yəni o baxımdan söyləyirəm. İnşallah ki biz bunu görəcəyik və biz bunu görmüşük də. İnşallah bundan sonra da görərik. Elxan bəy, tərəf müqabiliniz bildiyim qədərlə obrazda dəyişilib. Bir tərəf müqabiliniz, o birisi olduğu kimi qalır. Yeni gələn aktrisa ilə uyğunlaşmağınız, bu deyək ki, o mizanların qurulması sizə çətinlik törətmədi, yoxsa... Əvvəla, mən yeni gələn aktrisamıza xoş gəlmişsən deyirəm. Xeyr, biz gizdin deyil, yəni çəkiliş eləmişik. Yəni... Təzə aktrisamızla çəkiləcək. Yox, bu günləri getməyəcək o. Hələ aha. Biraz var. Tamamilə deyə bilərəm ki, tərəf müqabilim çox yaxşı. Heç bir əziyyəti yoxdur və mən inandırıram ki, üçüncü mövsüm bundan da gözəl olacaq. Aydındır. Və mən istəyərdim ki, heç vaxtı itirmədən sizin tərəf müqabilinizi də dəvət edəyim. Mən Rövşən İsaqa həm də nəyə görə təşəkkürümü bildirirəm. Çünki hər bir verilişin, hər bir televiziya layihəsinin, proyektin, serialın özünün öz sirləri, mətbəxi təqdim etməli olduğu və yaxud da ki, bir neçə müddət sonra təqdim eləyəcəyi, hələ ki, gizli saxladığı məqamlar var. Amma Rövşən İsaq sağ olsun ki, baxmayaraq ki, 3 həftə sonra o aktrisanı milyonlarla tamaşaçısına təqdim eləyəcək. Amma bugün canlı-canlı bu studiyaya gətirib, bu mənim üçün proqramımıza verdiyiniz çox böyük bir dəyərdir. Mən ona görə təşəkkürümü bildirirəm sizə. Bu təsadüfü deyil, səbəbsiz deyil. Sizin kollektivinizin, bizim kollektivə həqiqətən özəl bir münasibəti var, təbii. Sevgisi var. Təbii. O da mən özümə borc bildim. Yəni... Çox təşəkkür edirəm. Gəlin elə isə qarşılayaq. Respublikanın əməkdar artisti, Azərbaycan Milli Konservatoriyasının müəllimi Aygün Zeynalov hanım. Nəhayət ki, insanların artıq bir ildir ki, gözlədiyi obraz. Yox, valla, bir ildir. Ya, bir mövsüm. Siz mövsümün yarısından görürüm. Mövsümün yarısından bəri gözlədiyi bizim Aygün xanımı gözlədilər, yeni Dilarəni gözlədilər. Bilmirəm, o düşüncəniz var idi mi ki, Dilarə qayıtsın? Çünki onda artıq... Bizim ümumiyyətlə düşüncəmiz yox idi ki, Dilarə getsin. Getsin. Gedişi istənilmədən olduğu üçün gəlişinə daha ciddi hazırlaşdıq. Aydındır. Hə, sırf belə Allahın qismətidir. Necə oldu seçdiniz onu? Çünki çox təhlükəli bir məqamdır. Mən çox axtarırdım. Təbii, biz bunu xarici praktikalarda da görmüşük. Məsələn, Santa Barbara serialı var idi. 10 ildən çox bu serial davam etdi və orada Mason, bilmirəm, Kelly və yaxud da digər qəhrəmanlar, Ethan, yəni o qədər o qəhrəmanlar bizim həyatımıza girmişdi ki, onların hər dəfə obrazını dəyişdiyini görürdük, amma bir o qədər də təsirini göstərmirdi. Bu praktikadan mı götürdünüz, yoxsa bir cəsarətli addım idi bu? Nə demək olar buna? Ümumiyyətlə, bu bilmirəm nə dərəcədə tamaşaçılar üçün maraqlıdır və yaxud nə qədər bunu demək düzgündür, düzgün deyil. Ümumiyyətlə, Dilarə serialdan gedəndən sonra biz ssenaridə manevr eləməyə çox əziyyət çəkdik. Bunu onu yazan insanlar biz yaxşı bilirik. Əziyyətiniz oldu. Bəli. Biz necə eləyək ki, hadisələr sönməsin və onun varlığını da gündəmdə saxlayaq, qayıtma ehtimalı həmişə qorunsun deyə. O müddət ərzində də həmişə acaba Dilarəni kim oynaya bilər deyə çox axtarış elədi, sırf təsadüf zəminində. Təkliflər oldu mu Dilarə roluna çəkilmək üçün? Kimlərisə təşrif eləyənlər. Özünü təqdim eləyən insanlar həddindən artıq çox oldu.
deyim necə? Necə oldu məs Aygün? Sosial şəbəkədə həddindən artıq çox mənə məktublar gəlir. Yəni indi də gəlməkdə davam edir. Mən də bir dəfə dedim ki, bir baxım da bəlkə kimsə. Birinci adam adı Azərbaycanlı adı kimi qeydiyyatdan keçməyir. Sizin adınız. Bəli. İtalyan adını oxşuyur. Məktuba baxdım ki, heç bir qrammatik səhv olmadan